Perşembe pazar KZTV'de efire kaydır komedi kana. Gülmeli mezeli sahneleriyle size gülüşürür komedi kana. Yepyeni sahneler eğlenceler, Edirne her şeyin en güzelini. Sizlere gülüşü bahşederiz biz. Sizin karşınızda komedi kana. Edirne gayrı komedi kana. Baş sponsorumuz Mətanət A'dan Rokol boyalarıdır. Rokol boyaları sətə mükəmməl yapışır, çatlamır, qopmur, rəngi solmur. Antibakteriyalıdır və ekoloji sağlamdır. Sözdə yox, işdə Alman texnologiyası. Əsl boya fərqini siz də görün. Keyfiyyətə Mətanət A şirkəti yazılı zəmanət verir. Rokol, təbiətə inteqrasiya. Sifariş üçün ulduz 30-30. Gör nələr almışam. Predo bezləri, salfetkaları. Bax, uşağın dərisini nəm saxlayır. Gecə səhərə kimi nə vaxt narahat oldu salfetkan böyründədir. Bildimi? Yaxşıdır. Amma bunları niyə almısan? Demədin, şad xəbər var. Şad xəbər qardaşım gil gələcəkdi, onu deyirəm. Sənin qardaşın gəlməyin nə vaxtdan şad xəbər olub? Xüsusi sponsorumuz Bizon'dur. Bizon 2015-ci ildən istehsalata buraxılıb və qısa müddətdə inkişaf yolu keçib və bugünkü gün sevilən içkidir. Bizon yüksək ixtisaslı mütəxəssislər tərəfindən hazırlanır. Bizonun əsas məqsədi sizin sevimli içkinizə çevirməkdir. Bizon için ki, ləzzəti dadasınız, həm də keyfiyyəti hiss edəsiniz. Kitab həvəskarların nəzərinə, ofisaytın yeni açılmış kitab ofisayt mağazasında 4 kitab alan yalnız 3-ünün pulunu ödəyir. Nizami rayonu Mehdi Abbasov küçəsi 13D ünvanında yeni açacaq kitab ofisayt mağazasında sizin zövqünüzə uyğun çeşit-çeşit kitablar sizi gözləyir. Əziz kitab sevirlər, buyurun kitab ofisayta. Sponsorumuz ilin bütün fəsillərində damaq dadımıza uyğun olan Lord tumlarıdır. Lord tumları iri dənəli, dadlı və ləzzətli olduğu üçün digər tumlardan fərqlənir. Lordun dəniz duzu daxilində ağ duzlu, böyük xam və ənənəvi qara tumların dadına baxdıqdan sonra bir daha ondan ayrılmayacaqsınız. Lord tumlarının artıq satışda yer fıstıqları da var. Alın, dadın və mütləq bəyənəcəksiniz. Gəl. Ben yeni kişi salonu açmışam. Oho. Brut kat. Veririm sana işlet ama benden pul isteme. Oho, gel. Göster bak abi. Ihıldama, gel. Bana bak ya, bir tane sas ustasından ben senin bacıya bakabileceğim. Ya bir dör gör neçə tane stol var. İki mertebelidir, gel dalınca. Oho. Ihıldama. Görsen neçə tane masalar var, növbe gözlemek yoktur. Bak. Sonra da sasını burada yuyurlar. Olursan ağ adamlar kimi. Gel. Ihıldama, gel. VIP otaqlar, manikür, pedikür, lazer epilyasiya, uşaq üçün saç kəsimi. Bu brutkat kişi salonunda keçirdirəm sənin adına, ta mən narahat eləmə. Ha, mən əmin nə edirsən? Sən bunun başın üçün edirsən, başın balları üçün edirsən. Bax, heç keçirtmə. Ha, bir sağ ol deyəndə. Hə, çayınla nə ol? Axşamınız xeyir olsun, Komedi Xananın sevimliləri. Axşamınız xeyir olsun. Bizi həmişə dəstəkləyən bir-birlə dəyərli dostlarımız. Bir Komedi Xananın da buraxışına gəlmişsiniz, xoş gəlmişsiniz, hamınızı salamlayıram. İlk səhnəci haqqında məlumat vermək istəyirəm. Bilirsiniz ki, pandemiya şəraitində toylara icazə versələr də keçirməyə, amma yaz məclisini keçirməyə icazə vermirlər. Bizim də bir ailəmiz var ki, bu gün bax bu restoranda ad günü eləyirəm adı ilə bir yaz məclisi eləməyə cəhd göstərəcək. Gəlin baxaq görək bu onlarda necə alınacaq. Alqışlarınızla qarşılayın olsun. Gəl görüm, gəl görüm, gəl. Gəl, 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 gəl görüm. Mərhaba. Sən bunları kim deyib ki, bura qəndindən çay qoysunlar? Hə? Ada yastı da nə qoysun? Sən nə oturan nə bu? Qardaş. Mərhaba. Mərhaba. Mən restoran müdürüyəm. Restoran müdürünə başqa cür danışmışam. Mən restoran müdürünə danışmışam ki, biz burada ad günü keçirdirik. Gözdə də gətirirlər axı. Ölənlər bizə rəhmət, ölənlər bizə rəhmət. Buyurun, əyləşin. Ay kişi.
Çayla qənd gətirirlər də, yastı. Yasa gələn nə gətirsin sən də? Yasa gələn nə gətirdi ya? Yasa gələn nə gətirdin? Abi sən məni ilişdirəcəksən daha. Sən məni ilişdirəcəksən. Nə lazımdır bu çay qənd falan batmayan? Mən elə eləyirik ki, bu xəbər olmasın ha. Sənin qohumların da pul yazdırmamaq üçün çayla qəndi alıblar əllərinə. Atdana-atdana gəlir. Hoş gəlmisiniz. Biz mərhum dadamdır. İndi onu prosta bir restoran müdürlə başqa cür danışmışıq. Buyurun, buyurun. Allah rəhmət eləsin. Ölənlərimizə rəhmət, ölənlər. Allah rəhmət eləsin. Bu günləri yığışmışıq babamız Qızıl Yaşarın yasına. Evet. Ona görə ona Qızıl Yaşar demirdilər ki, o qızıl insan olub. Ona görə deyirdilər ki, o sadəcə bəli. Qızıl işinə baxırdı. İndi görürsünüz, bu Qızıl Yaşarın bu qədər qızılları ola-ola o biri dünyaya... Ad günü adı ilə danışmış, amma yəyəyəy, lazımdır. Nədə aşağıdan götür də. Normal, müsəni işləyirik. İndi gələcəklər, onu öyrədirəm. O biri dünyaya özü ilə heç bir şey apara bilmədi. Bəli, bəli. İndi burdan belə çıxır ki, o biri dünyaya ancaq yaxşı əməllərlə getmək lazımdır. Ay! Allah rəhmət eləsin. O sözüm o. Sən yenə bu alkaşı vurub qoltuğu var. Gəlim sənin üzrə. Bu üzüldü burada. Yaxşı da nəslibin bir nümayəndəsi də o da yaxşı. Əlimi qaldırmışam ama. Əşkidir lan buyurun. Yaxşı. Əzgərar edəm. Qollu abi. Şirin insana ziyanlarından deyə bilərsən biraz. Ehtiyac yoxdur mənim balon. Ha. Ehtiyac yoxdur. Elə sən özün canlı nümunəsən də. Nə dedi? Oh! Özü bambalığa qoymam. Söhmən, söhmən, yığışır, xalabla. Xalabları bir buraya, yığışır. Halbanı, halbanı götür. Dur, dur ayağa da, gül halbanı. Yığışdır. Qara pencəyimi ver, qara pencəyimi ver. Qara pencəyimi ver. Ağam oğlum, o? Hadi, hadi. Halvanı, xurmanı yığışdırın, kebabları vurun, tez eləyin. Dizey, dizey sən qodda, dizey qodda. Xurmanı, xurma. Kebabları, kebabları, tez eləyin. Az, az, yaxşı, az, yaxşı. Kebabları vur, kebabları vur stola. Bana bak, yerə soğum, sən boyu bunu. Üzürə belə yararlara. Bakir, bakir. Dizey ver, dizey ver. Hadi yaxşı, hadi yaxşı otur, dan. Vallahi. Millət! Millət! Hər kəs rəqsə! Rəqsə də var! Çəyirə kim bir yerdə? DJ Satsu! Arzuları söndürdüm, üfürüm. Söndürdüm şam kimi, şam kimi. Bugün sənin ad günüm. Günüm sənsiz bərbat günüm. Sağ ol! Sağ ol! Saxla, ay, has. Arıq qara, saxla görmə. Mənim, yas edirsiniz burada. Yəkə kişisən, ha, bura gəl, şiir oxuyursan, bura gəl. Və sən yəkə kişisən, mən sənə demədim ki, yasa icaza yoxdur. Dedim, demədim. Bak, dedin ki, ad günüdür, hanı ad günü? Hanı ad günü? Yığışdırın, yığışdırın, ona bana yiyirik. Ay, qardaş, ay, qardaş. Ay, qardaş, ad günüdür. Əylənirik. DJ, yasa DJ görmüsən? Yasa DJ yaparır. DJ Şahzı! Bu dizəyə şahsıvarın dədəsi, deyil mi? Kimdir bu? Haa, qardaş. Haa? Burda, qulaq az. Haa, burda nə qulaq asın? Eyni qulaq az. Heçdirəm. Ay kişi, siz burda, siz burda. Yas edirsiniz, ya Allah. Ay, qardaş, ay kişi. Ya, oturun özdə. Ay, bir dəqə. Ay, bir dəqə. Ya Allah. Ay kişi, bir dəqə özdə. Ay, qardaş, nə qarsan? Ay kişi. Gəl, bir ağız oynayaq. Gəl bir ağızla oynayaq. Sən oynayıb tutarım sənə, çək ona tanıdım. Xayş edin, xayş edin. Ay, qardaş, ay. Məni zəncələ salmayın. Ay. Məni zəncələ salmayın, məni istəyin. Ay, ay. Qoy mənim mangalımın kömürü yansın. Ay, qardaş, qoy. Qoy mənim mangalımın o kebabı pişsin, xayş edin. Ay, qardaş. Bu onun yox, bu mənim dədəmdir. Bu ölüb. Söz yox, yoxdur. Amma bugün onun ad günüdür. Bu özü vəsiyyət eləmişdir ki, oğlum, heç vaxt mənim ad günümdə pis olmayın, kədərlənməyin. Yeyin, isin. Sənsə fərq var.
Ad günündə ölüb ya qalıb. Fərqi var, xahiş edirəm sənə. Sən zənn ad günüdür. Bax, bax, bunun ad gündür. Fərqi var sənsə ölüb yoxsa qalıb. İhtiyac yoxdur bir kişi ad günü qeydinə. Ha, sənin nəyin var, qardaş? Eriyir, bax. Xahiş edirəm. Bax, sən mənə əgər inanmırsansə. Hə. Bura. Gəl bura. Bu şahsuvarın aparatı var ha. Bu aparat mənə qənim olsun. Əgər mən səni aldadıramsa. O nədir ki, sənə qənim olacaq? Nə arayacaq ki o sənə? Aparatdır da o. Bu özəl bərəkətdir, mən bundan sənə pul qazandıram. Onun bərəkəti mən... DJ Soxtu! Qardaş, qoy eylənək də, qoy oynayaq da, çabab, çabab. Xahiş edirəm səndən. Yaxsa çabab verirlər, yox. Bax, biz on. Xahiş edirəm. Qoy adı günümüzə eləyək, xahiş edirəm. Qadan alın. Sən baş ödənə. Öpürəm. Öpürəm. Sağ ol. Ay, yenisini kəverin. Qafılaş sözdür. Niyə qafılaş? Bu elə bir çöldədir. Alın. Salam, salam. Gözlə canım. Bu arvat da girsin, ne sen? Ya, ya, ya. Ay, kişi qalın çöldə. Şişə söhbət. Yaxşı, yaxşı. Şu tutacaq lazımdırsa. Burada nə baş verir? Nə baş verir ki? Bu yaz yeridir, nə qardaş, doğru, nə səs çürür. Ya Allah! Ay, ya, ya. Şey, şu... Ana, diyecek şahsı bana. Daha, ya Allah! Ya, ay başı! Ha. Ha. Ay, ha. Bir udarlıq canım var. Bir udarlıq canım var. Ay kardeş, deyirəm ad günündəydi. Nə gəl bir ağızdan onu ya. Ay kardeş, bab. Sən ara də bir dən buna bax. Bax bir dən buna bax. Mənə bax. Sən kişiliyin, mənə bax. Sən düz danışan oxşursan. Ha qapıda qalıb şəhərdə qalıb. Qapını aç. Ha. Ha. Bir dən qalıb. Ha. Ha bu aç bu içi restorandır ad günü bu içi bağızdan gələn danışır. Sən buna inanacaqsan yoxsa mənə? Mən içki içmirəm. İçkilidir də qardaş, yasa içəllər. Yer otur yerində. Ha, ad günündə. Zərbə yer dur, da yer apar, otur. Ad günündə ip bayarsan, tanton yazıq, yaxşı, otur aşağı. Sən mənə yox, bu ad günü yiyəsinə hörmət elə. Lütfü mənə sağ hörmət edeyim. Ha? Başladın. Hə. Paşələ. Ad günü. Oradan bir mahnı. DJ Soxtu. DJ Zaşıqay. Bitti. Sənə dəli divanlar. Sən istərimə bir canlar. Adam ölüb, üzüldü. Üzüldü, üzüldü, sən. Ayıb dörsənsin, gəlin, nevi gələ burada da göstərəydin, ha? Yaşın, kəbabları. Adam ölüb. Halvanı, halvanı vurun stola, tez. Can ay qardaş, cavan getdin ay qardaş. Molla, molla əmi gəl, molla. Qədim, DJ. Molla əmi gəl, kesin. DJ, gir. Molla, davam elə. Davam elə. Allah'ım buyurun. Dərdimiz böyükdür. Can ay bacı. Cəmaət. Bu ölüm elə bir şeydir ki, bu yaşlıyə cavana baxmır. İnsanlar var ki, deyirlər ki, mən indi cavanlıq əliyim, qocalanda yaxşılıq əliyərəm. Bak. Amma bundan soruşmaq lazımdır ki, sən nə bilirsən ki... Sən niyə özbə güz versən, ey qanım? Lazımdır bu qədər. Lazımdır bu qədər. Biz sən işləyirik, yaxındayıq da. Normal templən, yaxşı, normal templən alim qarışmasın. Sən nə bilirsən ki, ay, sağ qocalana kimi yaşayacaqsan ya yox? Buna bu sualı verən lazımdır. Əhsən! Biz ad günləyik indi. Aha, ad günlədir, yastayıq. Qızı stola kim baxır, qardaş? Bir dənə qəşək. Sən işə düşmədi ya. İşi versin, bir dənə də yanında turşu. Ay, içki nədir, turşu nədir? Deyirəm, yastayıq. Ad gündür, içki turşu zakaz edirsən. Mən başım getdi, bir dənə qədər görürüm ya. Görürsən, qara paltar giymişəm. İndi harada, gəl bizim. Hədi yasta. Yastaq mı? Hə. Ay, xar olur. Kim rəhmət edəcək, xarun? Mənlə niyə gizlədirsiniz, xarun? Ey, otur. A, ha. Sən evdən sanda, bilmirdin ara geçsən. Ha? Deyək, rəhmətlər gedilən kimdir, onun maddini. Ha. Dədəm! Dədəm! Can, can! Cava get. Dədəm, mən niyə bunu evdən sana demirdən kimin dədəsi ölüb? İçişini gedək, yola bir getsin.
Yaxşı ki eşsən var, bayaqdan elə bilirəm. Morlağın yerinə orada dici oturur. Elə bilirəm. Dici, şahsı o! Yaxdı ayıq, bana. Baş getdi, hədən görürüm. Yaxşı ki yaxınlaşıb puzat verməmişəm, benim mahını da sifariş eləməsdirdim. Hadi mahını sifariş edin. Yürüdə sən otur yerində, morlağın. Hadi otur da yerində, otur deyirəm, yastayıq, dərddəyik, cavan yaşda da bitirmişik. Deyirəm, indiki işçilərdə təmiz zahat çıxıb, adam bilmir, yastar yoxsa artır. Onu tutsuram birəm, bəyəkdən əvvəl. Sən bəyək orada döldün, harada gəldin abi? Ay, et onu nəzəm. Dedim, nə sənə dedim, bu qədər içmə kanalların qarşılacaq. Gəl halvayı, gəl, gəl, gəl ağzıma. Hədi, yaxşı, hani ərim buradadır bu. Buyurun, morlan. Cavan yaşda qardaş itirdin. Sən o et. Morlan abi. Mən nə qədər işsizsəm də, nə qədər işsizsəm də, mən ürəyim təmizdir. Sən, mən balım. Haradan bilirsən, sən ürəyin təmizdir, kardiyogramasını çatdırmışsan ürəyin. Nə dedin, nə dedin? Uuuuh! Uuuuh! Cəm, boş qalın, sənə təpəqə kesiləcəm, ha. Yas yerindən yaxşanızmı yaxşanır, ha? Yastan yas tutmayaq da, ha? Mələm mi? Haradə kövrək mahnı eşləndə, o qədər qalınıydım. Allah şəfa versin sənə. Ona görə də deyilər ki, məmrəm təmiz. Qutar bir dəqiqə görə bu qoqu yasını aparsın. Şəhə, gətir, dağdım. Dağdım ilə qoyadın. Şəhə, halodunlar, halodunlar. Rünay, kebab, tezələ qoyun bura. Tezələ, mənə bax, gidi. Mənə nə gözünə? Davay, davir. Millət, millət, şəhərə kimi dağız. Sənə kimi dans, gəlir! Gəlir, gəlir! Gəlir, gəlir! Şah da öləm, ha. Ya Allah, ya buna bax, şahsı var. Ya Allah, ya Allah. Hadi yaxşı. Ha, yəkə kişisən, ha, buna bax. Buna bax, ha. Buna bax, yəkə kişisən. Tamam, yaxşı, yaxşı. Ha, yəkə kişisən, ha. Ha, ben nə deyirsən ki, mən burada abcun elə. Neçə nəfəri mən qapıdan qaytarmışam? Qulağa sən bir dək, ha? Gəlir ki, Yaşar məclisi buradır. Qardaş, mal kimi nəçnik qara. Bu dəqiqə sənin boğcun boğacam, ayır çat o tarafa. Qardaş, ha, bir dəqiqə qulağa sən ki. Mən sən sən, ha, mənə məlifə kəşim var. Nə qatmışsan mənə körpə uşaq kimi darma-darma şirləliyirsən sən? Şirlələrəsə adam səsən. Bir dəqiqə qulağa az. Üçdünə. Birincisi, səndən qorxacağımız yox, sənə borcumuz yox, qardaş. Mən sənə deyirəm ki, bura ad günüdür. Ad günüdür, ad günü, kişinin ad günüdür. Hələ qızışırıq oynamağa gəlib burnumuzdan gətirsən. Hələ qızışırıq gəlir, sən imkan ver də. Yastan lülə verirlər. Qardaş, lüləmi axıra çatdıra bilmədim, içsin əlbizdən. Bunun gözü qəmlidir axı. Aaa. Bu dənə qulaq, sən hər şey söz verirsən. Bəyəm, ad günümdə mən sevinib kədərənə bilməm. Mən hər il ad günümdə sevincindən ağlayıram. Adam benim dərddən ağlayır, təkcə sevincdən də ağlayır. Sən mənliyin. Hə, qardaşım. Xaç eləm. Qulaq, bir dən gəmə. Mənə üzür videosu təhd etmə. Bax, xaç eləm. Bir dən gəmə. Bax, bu sveci xiyarı demirəm. Aha. Bunun bölünə ki, bu turşu xiyarı görsən. Hə. Bu turşu xiyara həsrət qalım. Əgər mən səni alladıramsa. Tapmayım da, baba, bu yaşıl et. Baba, onu qoydu qurağa. Burada bu turşu olanı tapmayım. Ha, tüklərin biz-biz oldu, ha. Nə an düşdün, sən? Bədər ölsən, zəhərlə olarsa. Oğlum, nə qoy, oğlum? Demirsən, bəs qanın daşlara yayla. Adam turşu xiyarandı sən.
Mən o yerə düşdüm. O yerə çatdırdın da məndə. Bax o o xiyarı axtarım tapmayım. Nə olasan onda? Ha? Axtarıb tapayım yoxsa xiyarı olasan, nə olasan? Yox da yəni Paşın. İmkan ver eylənəkdə. Ha, mənə bax. Ha. Nə olur? Kotlandır da qapı. Qapı düş. Ha, mənə bax. Yeşil kişisən. Sən mənə bax. Çanava da bir dənə saqqal çəkmişsən. Yeşil kişisən. Bilirsən ki, mənə nəsə burada iş olan. Sən adı nə oldu? DJ Şozu. Bu məclisli adam deyil. Deyiləm. Niyə gətirirsiniz bunu mənə? Xahiş edirəm. Xahiş edirəm. Xahiş edirəm. Sən can, indi birazdan tortumuz gəlir. Sən can, qoy. Qoy tortumuzu zadını kəsək. Əylənə də. Xahiş edirəm səndən. Torta inandım. Tortan öpürüm sən. Sən üçün də bir kitabı yollayalım. Gəl oynayaq. Gəl oynayaq. Gəl oynayaq. Gəl oynayaq. Mən oynayanda dərinliyə gedirəm çəkilir. DJ. 2-3 DJ. Var biri. Buna nə içirdim siz? Qapını aça bilirəm. Bu elə bir ki, bunu çatdırar çölə, hala. Ha, buyur. Vay, vay, vay. Sənlə işə keçmiş ya. Hələ qaz, hələ qaz. Hədi. Hədi, çölə, hədi. Hədi, gəldim sənin yanına, bax, gəldim sənin yanına. Gəl lan, dostum. Nə qurub qoşursan? Yasin dəftəri aradadır, qardaş. Ona bir 20 ilik lazımdır. Deyir Yasin dəftəri aradadır. Hədi, Yasin nədir səhv salıb da ad günü deyil. Ad günü dəftərin, sonuçta ad günü deyil. Yasin dəftəri. Narahat olma. Bu gündən hesablayıb sənin 7 gündə gələcək, yazdıracaq onu. Darıxma, darıxma. Mən mən çatdırıya qardaş, var yastayam, yoxsa işçidəndir, mən nəyəm, mən hərdəyəm, ya. Əbirə qəcənin, mən sizdən babacı şikayət edirdim, ha? Niyə? Şikayət edirdim. Niyə? Bu nə versib, bu bədbaq oğlu bu günə gəlir, ha? Bu nə içkilərdir siz versib, şey oqtardı. Mən verməmişəm heç. Bax, sən harada içmişsən? Bu hazır gəlib o. Paket olub gəlib. Bax, sən harda içmisən? O o yeri mən məhkəməyə verəcəm. Xahiş edirəm, qoy mən tortumu kəsim. Mən ondan maraqlanacağam. Sən məndin. Sən varsa. Hə, bunu yox kimi bilir. Bu burada deyir ki, bu bilmir. Xahiş edirəm. Hə. Arvadımı yığışdırdı. Bu sənçidir. Arvadımdır. Bir ağız oynayaq ay qardaş. Yox, sağ ol. Sağ ol. Oynamış kimi var. Xahiş edirəm. Çox xahiş edirəm. DJ. DJ. Zəcikay. DJ. Dostlar, sabah kimi yatdı, yatdı. Meydanda hər kəs görür. Çaşmışdır. DJ. Sağ ol. Bəbənayın nasıl sıraq bol kimi nəşmiş. Kiliyin olsun, əmənliyin olsun. Mən deyirəm ki, sənə qaynat olub, atadan yaxın olub. İrritsimsa bir mənliyin olsun içindəki vicdan. Bu ki, sənə qızım deyib. Yas eləyirdiksə, evdə eləyərdik də. İmkan ver biraz. Evdə eləyərdik, evdə necə eləyərdik? Amma deyərdik ki, bir dənə yer tapa bilməyib, gelib evdə eləyirdik. Ay qardaş, canan qardaş, can. Necə də baxır. Rəhmət eləsin Allah rəhmət. Sən bu da qaşatsan o tərəfə. Mən DJ-lə söhbət edə bilərsən. Ara, yeri gəl oyana, DJ dur bu, görmürsən molladı? Mənə başım getdi ya. Ədi, gəl bu tərəfə də. DJ burdadır. Ədi, yaxşıdır, ana, yasa gəlmişik. Özünü bir yığlan, yığışdır da, toxtat özünü, toxtat. Cəmaət! Deyirlər ki, xeyirlə şər qardaşdır. Elə bugünkü məclisimiz də buna bir nümunədir ki, xeyirlə şər doğrudan da qardaşdılar. Heç səndən mənim aramda 10 sm yoxdur. Mən səni eşidirəm də, ya. Niyə qışqırsan? Gələcək, indi görmürsən. Xancəm, davam elə. Gəlib çıxmasın, bu görürsən ki, özü bu çatdaq adamdır. Aydın. Xeyirlə şər qardaşdılar. Bax. Bayaqları... Sən məncəm, məni zibilə sarma. Bu çartdaq dərdən gəlməcəm. Bu görürsən ki, bu adam başı işləmir. Dəli kimi. Düşür ortalığa, ora qaçır, bura qaçır, ora qaçır, bura qaçır. Əlində də elə bir dənə nə boyda bir şey tutub vurur adamın arxasına. Bir insan gələk başqa insanın haqqına girməsin. Bəli, bəli. Görmürsən, bir adamın ki, başı qarz yumurtasına oxşur. Haqqına girmək günahdır. Nə?
Bu adam ben ne gözleme olur, ne gözleme olur. Deli kimi. Sahardan imkan vermeyecek. Menden. Hadi on, öde, sahardan ben burada yas ediyorum. Ha kardeş, ben aslında burada yas ediyorum. Yas edersen ha? Ha da abi. Ölenlerinize rahmet. Allah ölenlerinize rahmet eylesin. Ben burası bu, o çarptağı... Can. Ah, mullam, görsün beni. Görsün. Şey, DJ. Ay, DJ. DJ. şey, görsünüz. DJ bile değil ki, insanın aklına girme olmaz. Yani, eğlenirik. Sen girirsen ahı. Kara. Hakkı. Ne de? Ad gününde istirahat edirik. Eliyen, eliyen istirahat edirik. Siz de benimle razısınız da, öyle? Razıyım. Hakkı girme yoluna. Yok, ben de dedim, şu zor. Ha, Allah rahmet eylesin. Ölenlerle rahmet. Dostlar. Halvadan ye. Dostlar. Yeriz, narahat olun. Ha, çay deyin. Hangisinin halvasını yiyeceksin, narahat olun. Meydanda coşku istiyorlar. Ay sen kardeşim. Coşkunu sana vereceğler, gelirler. Kim gelir? Narahat olun. Mehmet. Sen süfre duası ver. Gelirler. Kim? Yavaş yavaş şey diyor. Az kim? İçin! Mullum ben sen görürüm ki sen tamam. Ya Allah hamızdan mısın? Ya Allah hamızdan mısın? İçin! Sok! Gel lan tezine! Tezine gel lan! Edur! Polis derken! Edur! Edur! Ne kadar mısın? Ne kalsın? Gelirler. Edur! Ay da! Ne diyor musun? Sen gitme, gel bana para yaklar üzeri. Aha. Açıktı cemeri, cemeri. Rahat cemeri. Tamam. Aleyküm. Buyur. Az cinelem olmaz kardeş. Ne oldu? Az cinelem olmaz. Ulan ne olmuş? Ben yem çalmıyormuş ha. Burada yastak mı? E baş gitti ya. Sen ne adına gelmişsin? Şurada seni alabilirim. Gözüm billam yas. Billam az cümle. Hem suram buram ki burada nerede? Bak sen bir tane belli belli etsen. Göz al. Görsen ki müsahibe verirsen maskada. Hazırsan. Ne? Buyur. Geçiz. Abi bas adamsan. Bak derler ki mesafe saklayın. Ben. Olmaz da pandemiye ben, göre. Ben. Adama gel ele başa salsınlar. Ben. Nasılsın? Şey. Onu gel. Doktor salam Meleş. Salam anam buyur. Doktor anam. Tak. Trampolin. Trampolin olabilir mi da? Böyle. Trampolin olabilir mi? Ben de sorsan. Ha ben bilirdim özüme derman yazardım. Ben ne bileyim. Senin için de o kadar. Yaşı bu birinci dermanı başını bırakan sonra tapartı gelin. Sizin şikayetiniz neden idi? Boğazımdan doktor. Ben boğazımı, boğazımı öldürür beni. Şaflıcın. Şaflıcın. Ha şaflıcın. Aşağıda şaptekten el değilebilir. Sizde var da burada. Ha bizde var derman. Gidim o şaflıcımdan şapırladım. Buyurun. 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 Hekim siz bana bir derman yazmışsınız. Bu dermanı tapa bilmirler. Daha önce buraya ne yazılıp? Şir hamşa şirdi. Oh! Benim kardeşim öyle bir şey yazdım. Ha bu şaflıcın ne dedin yazdın sen bana? Gelmiş hemce o iğneyi vermem vurdum. Dere ki onu hamile kalmadı altın zehtesinden vurur bana. Çok üzüştürüm. Siz heyecanlanmayın. Sizden ise haftalık bir dakika. Bana vurduğun boya var ha. Tez onu yığıştır, tez tez. Ben uşaqlarım az qalsın, əlləyim. Ha, acı niyə qalsın? Deyim, mətanat, adan, rokol boyaları. İstər həm daxili məkanlara, istərsə də xarici məkanlara. Vura biləcək boyalardır. Rokol boyaları mükəmməl örtücülüyə malikdir. Yağış və günəş şüalarına davamlıdır. Çatlamır, qopmur. Zəngin, rəng çəkilə malikdir. Geçer bir öpümüyüm ben. Ay öpmen adına. İşe devam, işe devam. Tez bak, tez oldu, tez. Görmüyorlar akşam. Predo bezleri, salfetkaları. Bak uşağın derisini nem saklayır. Gecə səhərə kimi nə vaxt narahat oldu salfetkan böyründədir. Bildi mi? Yaxşıdır. Amma bunları niyə almısan? Demədin ki, şad xəbər var. Şad xəbər qardaşım gəl gələcəkdi, onu deyirəm. Sənin qardaşın gəl, mən nə vaxtdan şad xəbər olub? 600 bal söhbətim qutardı. İndən belə sənin verişinə gələndə hədiyə ilə gələcəm. Nə hədiyədir o elə? Bizon enerji. Bizonun Blend Diamond. Yeni mahit olur. Ənənəvi bizon. Məni hər dəfə verişinə gətir, sənə hər dəfə gələndə bizonun növbə-növlərdən bir kredit. Dəqiq baxmışsınız hər yerə doktor. Bəlkə evdə qalıb açar. İnandırım sizi Qətranə xanım. Hardasınız? Burada durun, zəhmət olmasa. Hər yeri axtarmışam. Tapa bilmirəm ki, tapa bilmirəm. Bilmirəm hardadır. Evdə qala bilər, evdə qala bilər, maşında düşə bilər.
Ah, yox, onlar hamısına baxmışam. Amma siz yenə də göz belə axtarın da, yəni gözünüz axtarsın. Çox xahiş edirəm. Məndə çox gəlmir də, yəni biləsən. Tak. Salam eləyəcək. Salam eləyəcək. Nə bilirəm, həkim yana keçim, çox sağ olun. 50 manat. Yox, bildim, xanım, mən dünən burada olmuşam. Bunu təkrar evdən həkimə söz soruşum, qaytaram, çox sağ olun. Qardaş, dünən-dünəndə qaldı, bugün 50 manat. Ödəyirsiniz, həkimin qəbulu 50 manatdır. Ay xanım, mən söz soruşam, söz soruşum, çıxıram. Müayənə dünən olub, dünən olub müayənə, çox sağ olun. Adı, hamı söz soruşur da, kim orada neyinir ki, akrobatlıq eləyirlər, hamı söz soruşur da, 50 manatımı ver ki, içəri. Ay xanım, siz başa düşmürsünüz məni. Mən ondan söz soruşam, görürüm, nə yazıb bana, soruşum çıxıram. 50 manat ver, gir, nə istəyirsən soruş. Başa düşdüm də, mən verdim 50 manat, hələyiz xərcləməmsin, seyfdə qalır. Kassa bilər, biz bilərik, seyf bilər. 50 manat ver. Səndən danışanda daxil günah. 50 manat, doktor, Fərhad doktor. Gətirən xanım. Mənliyyəti narat olmayın. Doktor, salam mələk. Salam anam, buyur. Doktor, anam. Bağışlayın, bağışlayın, çox üzüldürəm, buyurun. Eybim olur. Doktor, sənə qurban olum. Bəli. Sən bura nə yazmışsan bu reseptə? Bax, bu nəciz məqaladır. Mən dünən gəzmədiyim aptek qalmadı, qardaş. Bunu bir nəfər oxuya bilmədi. Zəhəm vurdum, sizə zəhəm çatmadı. Getdim 40 ilin falçısına. Qardaş, belə-belə düğünləri açıb oxuyan falçıdır. Bunu oxuya bilmədi. Bir dəqiqə üzüldürəm, bir dəqiqə baxın bana. Tam görə bilmirəm onu. Bunu kim yazıb, bunu üzüldürəm? Mamanın balası, sən yazmışsan da kim yazıb? Mən yazıb, aha. Yox, barda başqa heç kim adı yazıb, baxın, bu nədir bu? Ay, doktor, necə ola bilər? Görmüşsünüz sizin klinikanın adını, sizin adı buzdur. Başqa, başqa, mən başqa heç kimə gəlmişəm, sizin həkimə gəlmişəm də bu. Hədə, mənim adım Fərhad da. Bəli. Hədə, Fərhad da, aysa. Aha, nə yazıb bura, bir dəqiqə üzüldürəm, oxuyayım dənəm. Tak. Trasmagol ödə... Nə, üzüldürəm, bir saat tapacaq. Hə, nə olar, heç nə. Bu, trampilin ola bilər bu da? Bəli. Trampilin ola bilər mi? Mənə soruşsan sən. Hə, mən bilirdim, özümə dərman yazardım da, mən nə bilirəm. Sənin üçün də, o qarda. Yaxşı, bu birinci dərmanı başını bıraxaq, sonra taparıq diliyədə. Gözə, ikinci dərmanı baxaq. Des... Depo... Bəli? Despacito. Despacito. Despacito? Despacito, bəli. Ha, doktor, sən qurban, bura meloman verişidir. Sən İslam Mehəliyevsən, mahnı tapırıq. O Despacito, mahnı deyə Despacito. Sən də mənim dərman verir, ölürəm, xəstəyəm mən. Nə yazdım sonra, oxu çıxım gedim, nə qardaşda? Siz öz yazdığınızı oxuyamırsınız, mənim üstümələtçi üçün burada. Mən yazmamışam, sən yazmışam onu. Mən yazmışam, ama bir dəqiqə axırın cavabı haqa görək. Mühimmətlə bu yazdırı qoyaq qırağa, bir dənə sualı sizə təzən verim. Sizin şikayətiniz nədən idi? Boğazımdan, doktor, mənim boğazımdan, boğazım öldürür məni. Haa, sizdə boğaz ağrısıydı. Bəli, boğaz ağrısı. Bu deyib boğaz ağrısı, dərmanı nə vermişsin mən bəl-bəl. Bu dəqiqə baxın sən. Şaplucin. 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 Aşağıda şaptekdən əldə edə bilər. Sizdə var da burada. Bizdə bəli. Gedim o şaplucinimdən şapırladım. Buyurun, buyurun, buyurun. Burada var da o şaplucin. Bəli, var, bəli. Öpürəm doktor sənə. Buyurun, yaxşı ol, yaxşılama. Çox yaxşı. Qardaş 50 manatı görüm. Allah. Qardaş 50 manat, kərman sana göyləyə bura. Aha, bir də hazırda, gedim. Salam xanım, Agil doktorun yanına gəlmişəm. 50 manat. Müayinəyə girmirəm, xanım, yanına girirəm. Bir söz soruşub çıxacam. 50 manat. Ay xanım, dünən olmuşam da, yanında. Bir də dünən olmuşam, dünən-dünəndə qalqda. Dünən iş, biz bugün işləmiriyə. Xanım, 50 manatı verin görək. Nəsə, qəlib adamlar var, ey. Ay doktor, 50 manat. Qətənə xanım. Siz durursunuz, ey məni doktor. Sakit, relax olun, gedin. Buyurun, qardaş, buyurun. Qardaş? Hə, özür istəyirəm, buyurun, hə, buyurun, bağışlayın, bir az məndə gözə problem var. Buyurun. Həkim, siz mənə bir dərman yazmışsınız. Mən onu hansı depoya yaxınlaşmışam, bu dərmanı tapa bilmirlər. Mən bu xalam gildə Türkiyədədir, onlara da demişəm, onlar da tapa bilmirək bu dərmanı. Aha, kim yazmış onu, özür istəyirəm? Siz yazmışsınız da. Mən yazmışam. Bəli. Nə yazmışam ora? Baxın da, necə... Mən baxmalıyam ora, özür istəyirəm. Hə, indi bir dəqiqə. Dən görə bura nə yazılıb? Şir həmişə şirdir. Mənim qardaşım, elə bir şey yazılıb. Şir həmişə şirdir nədə? Tam oxuya bilmirəm, hansı savasız yazıb bilmirəm onu. Nə yazılıb bura? Həkim, siz yazmışsınız da, öz yazdığınızı oxuya bilmirsiniz.
Hə, mən yazmışam bunu. Hə, mən yazmışam. Hə, bu dəqiqləşdirdi. Gəlin belə eləyək də. Gəl bunu başım buraxaq. Sualı sizə təzədən verim də. Yəni onun heç əvəzləyicisi də yoxdur ya. Yəni mən sizə deyim biləsiz. Aha, hətta elə. Yəni heç yerə getməyə ehtiyac yoxdur. Ola bilər indi nəsə anlaşılmazlıq olub. Üzr istəyirəm. Gedin bunu siz 3-4 qaşıq duz, bir də illiq su ilə bunu qarışdırın. Gündə 3-4 dəfə bunu qarı eləyin. Onda bu dərmanı almayım da. Evet, bu dərmanı hazır sabahsız sizə məsləhət görürəm. Bizim ona ehtiyac yoxdur. Bir dənə suyla, duzlu ilə yola verin, içsin, geçsin. Buyurun. Ata bu belə etsə onda bunu bəri başdan mənə deyin də. Bu dərmanı nəyə yazırsınız ki? Bilirsiniz Ay xanım, bilirsiniz onu bəzən bilirsiniz, bəzən bilmirsiniz. Xanım 50 manatı görüm. Ay xanım, çıxın görüm. Xanım 50 manat. Biz burada lohmağa oturmuşuq da. Ha, mən başa düşürəm. Bu nədir mənə yazmışlar? 50 manat. Nə 50 manat? 50 manat çıxır. Ay, sən o keçidlərə bir dənə sənin çatılmır. Bir qabında, qabım da tütəyini. Bir dənə sənə mənə başa düşürəm. Bu həkimin qəbulu 50 manat. Başa düşdüm. Bayaq bıraxdım. Başa düşdüm da. Getdin. Gəldin. 50 manat. 50 manat. 100 istəmirəm. 50 görüm. 50 verim. 50 görüm. Bıraq verim də. Bıraq verim də. Ay, bu qarış bura deməkdir. Allah qoysun. Doktor, bu nədir yazmışsan mənə? Ha, bu şapurgen nədir yazmışsan mənə? Ha, olmadı, nədir mən yazmışsan mənə? Bir abur olmuşam, mən təmiz. Sonra şu an aptekdən mənə deyirlər ki, o hamilə xanımlar üçün, döy inə. Mənə onu niyə yazmışsan? Özəl, alın, çox xərcəm, həyəcanlanmayın, sizə həyəcanlanma olmaz. Girmişəm ki, o inəyim verməyəm, vurdum, deyirək ki, onu hamilə xanımları 6-cı həftəsində vurur mənə. Çox üzr istəyirəm, siz həyəcanlanmayın. Sizdən neçə həftəlik bir dəqiqə? Ha, doktor, sənə qurban, səni aladan budursa, ha, bu köpdür, köp. Mən öyrənmək görməyəm. Bu köpdür. Köpdür, bir də danışa bilmədim sözlərlə içimdən qalır. Mənim partdir. Aha. Yaz sən qaç, yaz, mən öyrənmək, boğazım ağrır mənim. Yaz çıxım gedim də, mən baş mənə ona çıxan. Sən də bir dərman adı yazım ki, siz gedin onu əldə eləyin. Ha, yaz, qoş qoydum, yaz. Bir dəqiqə. Tak. Hamiləliyin. Ay, hamilədə çıx da, qardaş. Çıx da. Var, mənim, sənin burada oğlum var mənim, çıx onunla. Allah saxlasın. Sağ ol. Çox üzr istəyirəm. Bir dənə bunu tutun oradan, görmürəm onu. Bu da mı tutun bunu? Ha, yox. Hə, tutun bunu belə. Ha, qeyd elədim. Gedin, bu dərmanı əldə eləyin. Nə dərmanı deyə, doktor? Sən bura yazdığı oxuya bilmirsən. Hə, indi yazdım, bir dəqiqədən görürüm. Ha, mən nəzir nəzir. Ay, pulu koridordadır, pulu koridordadır, qapıdan girməmişlər. Yazın, çıxa gedək də, qardaş. Üzr istəyirəm, sizin dilçilik universitetində tanışımız var. Ay, mənim dilçilik niyə tanış axtarım, qardaş. Yazdığı oxuya bilmirsən sən. Bir dəqiqə yazmışdım, indi nətər yazımdan çıxdı, ya, nətər yazmışdım. Nə yazmışdım, onu bilmirəm, daha görürüm, yazma salacağım, gözlə bir dəqiqə. Qardaş, 50 manat. 50 manat. Sənə boşluq xərəbdir, hə? Niyə? Nə ödəniş, nə pul, nə pul? Həkimin qəlbi 50 manatdır. Nə 50 manat? Mən sizə ödəniş edib 10 zibilini keçmişəm də. İndi ödəniş edib 7 zibildən çıx, 50 manatımı görəm. Yer getir burdan. Ay, həkim! Gətirən ya. Həkim, axşam uxuyu. Salam. Yadımdadır o, gəlmişdi mənə yanıma bir dəfə. Dedim ona, mənim mədəmdə, qarnımda səs var, mən yata bilmirəm, dura bilmirəm, nəsə bir zıngıltı bir səs var mənim qarnımda. Demişdim ki, o vaxtı ilə keçəcək, keçdi. O dedi üzgü sizlə o nə deyir tikiş bərkiyəcək, ondan sonra keçəcək. Demişdim keçdi. Getdim rentgenə. Getdiniz? Bildiniz nə çıxdı orada? Nə çıxdı? Açar çıxdı. Açar çıxdı. Üstündə də bodrumun şey bırloku. Üç dənə açar idi orada. Ha, üç dənə açar idi. Ha, üstündə də bodrumun bırloku. Oy. Oy, inandırım sizi ki mən o açarı gətirənə xanım. Gətirən xanım zəhmət olmasa. Ay bəli. Açarı tapdım. Dordan, hardan? İşi yüz düzəldi. Deyə burdan. Qarnından. Qarnından. Oy, çox şükür ki, itməyib. Siz, mən orada əməliyyat zamanı belə eləndə döş cibimdən düşüb onu sizə görməmişəm. Görsən, görsən. Sağ olun ki, saxlamısınız, qorumusunuz. Çox sağ olun, var olun. Ay, sağ olun, nədir? Mənim dərmanımı yaz, ha, qardaş. Siz açalım üçün, yaz mənim dərmanımı, qardaş. Nə yazmışam bura? Oxu ver mənim dərmanımı. Tak, bura nə yazılıb? Çox üzr istəyirəm, bunu oxuya bilərsiniz. Həkim, baxa bilərəm mən də. Bir dənə zəhmət olmasa siz də baxın. Yazırlar, göndərirlər, valla Gətirənə xanımız. Adam 50 manat yazıb, ha, ora? Papito ola bilər, papito. Papito. Allah boyu. Yaz mənim dərmanımı. Səndən mən yumşaq danışdım. Çox üzr istəyirəm, bax. Kömözüm danışam, mən yaxşılarım sana. Səni burada qaparacağım, aparacağım. O 50 manat çıxana kimi, səni o qədər döyəcəm ki, o qədər döyəcəm ki. Siz hamiləsiniz, sizə güc olmaz, çox xahiş edirəm, mənim üzrə aparmayın. Çox. Bunun birinci mən özüm döyəcəyəm, birinci mən... Ay, mən... Ay, sən niyə döyəcəm? Gətirələ xanım! Mənə bax, mənə bax, mənə bax.
Birinci mən gəlmişəm. O qarındakı uşaq, o qarındakı uşaq bax. Bunu özüm parçalayacağam, getdir. Özüm də... Paraşüt, paraşüt, tapdım. Burada paraşüt yazılıb. Getirin, getirin, getirin. Hoş geldin nəfəs. Nə yaxşı sən varsan nəfəs. Atam, anam sağ qurban, ay nəfəs. Amin. O həyətdəki bantikli maşın nə mənədir? Səncə? Başım gördüm, çox beynimi deşir. Günlərdə bir dənə WhatsApp-da maşın şəkili göndərir. Dedim, bacı, sağ maşını aldım. Bir sənə atar, başı elə şeydir ki, başını gələk alasan. Sən bir əlin gələ, nə istəyir, ürəyin nə istəyir, bacı, maşın, ala. Sür, bacı sür, başı ana əvəzidir. O söz var, deyir, sağ ürəyin qurban. Amma hanım dirücüdür. Bir dənə bacıdır ki, deyir ki, sağ ürəyin qurban ürəkdən deyir. Hala olsun, bacıya düşür. O Volyanı bir arzadına da verərdin da. O Volyanı arzadın da gedərdi, sitaforda keçərdi da. Yaxşı da, sən Volya verdin. Yandırdın məni sən, Tamer. Yandırdın təşkil. Sizin nəsilə Volya verdin, ölkədə qalmır, çıxır çölə. Əzlər gördüm. Qardaş, qardaş. Ay, rəyim qurban, qardaş. Can, can. Qurban olaram sənə, qurban olaram sənə. Samad görüm. Can. Maşın xoşuna gəldi. Həyətdəki maşın mənimdir. Mən səni qurban olum sənə. Nömrəsini gördün onu. 10 bıcı. Qurban olaram baldızıma. Can. Şadlıqlara sürəsən. Çox sağ ol, ay gəlin. Xeyirlərə sürəsən. Çox sağ ol, ay gəlin. Bilə sağ salamat sürəsən. O qədər sevinmişəm. O qədər sevinmişəm. İnan, sevindiyimdən halım pisləşmişdi. Elədi Tamerlə pis oldum da sevindiyimdən, hə? 2 dənə skor gəldi, hə? Qarajdakı 18-in eskalası var, hə? Onu da verirəm, sağ sən. Tülkü göz. Tülkü göz, Tamerlə. Kopya sənsən. Maşını xoqda mən də gəlirəm. Maşının yanında şəkil çəkdirək, selfie. Halal olsun, sən o ürəyin ki var. Sən çox... Bu nə sifət dərdə həmən görəm. Gətirdilər dediyim boyaları. Bacı, gətirdilər, amma niyə rokol boyaları mənə çatmadı? Çünki həm daxili məkanlar, həm xarici məkanlar üçün divar və fəsadlarda güvənərək istifadə edə biləcəyimiz markadır. Mükəmməl örtücülüyə malikdir. Yağış və günəş şüalarına davamlıdır, çatlamır və qopmur. Zəngin rəng çeşidinə də malikdir. Deyirəm, bacı, sən nə qədər bilirsən? Mən sənə çətin kələk gələm. Aklından bilə geçirmə. Heçdə, mən başlayayım da onda. Sponsorumuz Magna Plastik Boru, profil və aksesuarlardır. Cahan Sənaye Kompleksinin məhsulu Magna, Naxçıvanda yaradılan 8400 kvadrat metr qapalı sahədə illik 10000 ton plastik, 120000 paqon metr panel radiator, 60000 paqon metr alüminium radiatorlar istehsal edir. Məqsədimiz Azərbaycanın rifahı və iqtisadi inkişafına öz tövbəmizi vermək, ölkəmizlə birgə inkişaf etməkdir. Oy Allah, görən o maşını kim üçün alıb? İnan, o maşını əgər mənim üçün alıbsa ya, da belə uşaq mövzusuna qarışmayacaq, nə qədər uşaq istəyir istəsin. Ba, inan, o maşını mənim üçün alıbsa ya, indən belə ömrümün axırına qədər sevgililər günündə heç nə alıb gətirməsin, dillənsəm adam döyüləm. Oy, o maşını mənim üçün alıbsa ya, bax, evlilik günündə. Gəlsin əli boş, əli ətəndən uzun, dinsəm dilim ağzım qurusun. Uy, maşını görən mənə alıb. Xoş gəldin, nəfəs. Xoş gəldin, nəfəs. Nə yaxşı sən varsan, nəfəs. Atam, anam sağ qurban, ay nəfəs. Amin. Sən mənim canım, nədə gövrü. O həyətdəki bantikli maşın nə mənədir? Səncə? Mən bilmirsəm, nəyim də olmasa xəştəmağım var. Bax, indən belə gecə necə də istəyirsən evə gəl, heç istəyirsən gəlmə.
dillensen var ha. Bundan pis adam kızıl yok. Kızıl sözler değil bunlar. Kızıl sözler. Ne prosta de görüm. Ne ter oldu birdenbire beynimə verdin ki gedim maşın alım. Sen atardın. Başım gördüm çok beynimi deşir. Günlə bir tane WhatsApp'ta maşın şaşırır. Dedim bacı sağ maşın aldım. Gel abi başı gel. Aldım koy başım sürsün. Bir sen atar başı ile şeydi ki. Başı ile ne alasam. Sen bir alın gel. Neyse ürün neyse baş, maşın ala. Sür, bacı sür. Başı ana vəzidir. Bir de başı ana vəzidir. O söz var dedi sağ ürün kurban. Ama hanım dirici deyir. Bir tane başıdır ki. Deyir ki sağ ürün kurban ürəkdən deyir. Hala olsun başı yetişir. Adam başı... Tabii ki! Tabii ki başını almışsın! Bir tane başı şehirde, bir sevgi oku, bir tane başlar oyna burada! Bitti! Bir çöğür oldu lan! Kim çöğür olup? Kim çöğür olup? Hanım, ben çöğür olmuşum! Hem de iki adamım da! Çöğürmüşüm ben! Ben seni birinci demedi bu sıfatla gördüm. Ben bilirsen ne partdadır. Almışsan, aparsaklı harabasının kabağında. Neyi getirip ben gözümün kabağında saklıyorsan. Neler varmış ha sende? Ben bunu ne çıkardım memşem senin içinden ne için? Ben hem başı dedim, sen dedim gelin burada saklayayım. Konum koyuşta görsün ki ben ne tar... Başıma ne tabi maşın allandırsın, başım da misin gelsin. O başıma ben volyan veririm. O sifeti oradan zaten kestim. Bak ne olardı? O volyanı bir arvadına da verirdin daha. O volyanı arvadın da giderdi, sitaforda keserdi daha. Yaxşı, yaxşı da sen volya verirdin. Yandırdın beni sen tam Erman. Yandırdın. Sizin nesile volya verirdin, ölçüde kalmır, çıkır çöle. Getir kabağına çörek koy, çay koy, yemek koy, maşın bacıya alsın. Valla o çay çöreği afganta koy, ne benim kabağıma? Ne alayım, afganta maşın alayım. Afsatla ben birer, hele çörek yedim kurtardı. Çöreği saat 9'da yersen, sonra 4'de kim oturursan. Aha. Ha, ha, ne? Sonra gülü küreği mi o hala? Gülü kuluncumu tut, lapat kabın altın kaşı, neler neler. Gülü yanını töküldü. Gelersen afsat ki, verer. Ben bilseydim sen bana böyle minnet ediyorsan. Ben 50 mat veririm masaj üstü ederdim. Ne dersen iyi değil. Gelersen bundan sonra afsat yemeği de verer. Masaj üstü küreği masaj eder. Görüp götürdüğüm bu oldu senin tam Ermaninle böyle. Ay ay. Yandım ben yandım töküldüm. Ne üzer gördüm. Kardeş. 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 Ötersen az. Sağ yüreğim kurban. Kardeş. Can, can. Kurban olaram ey sənə. Kurban olaram sənə. Baldır. Can. Necəsən can. Yüreğim benim? Sağ ol canım. Sən necəsən? Sanma da görüm. Can. Başı koşta geldi. Həyətdəki maşın mənimdir. Ha, sən səni kurban oğlum. Nömrəsini gördün onu. 10 bıcı. 10'dan bıcısına. Tanımına bak. 10 bıcı nol 2. Yani 1 2 kalanı nol. Bacı, bacı ne anlasıdır? Kurban olaram baldızıma. Can. Şatlıqlara sürəsən. Çox sağ ol ay gəlin. Çox sağ ol ay gəlin. Bir sağ salamat sürəsən. O qədər sevinmişəm. Oğul qədər sevinmişəm. İnan sevindiyimdən halım pisləşmişdi. Elədi Tamerlan pis oldum da sevindiyimdən ha. İki dənə skor gəldi ha. Vay. Skorun birini getdi qabağınca. O qədər sevindi, o qədər. Şəkər zət qalqdı hər şey. Sənin uğruna sevinəndim ya da bu. Canımdır da mənim. Canım. Mən dedim ki, bu, sən mənə maşın almamısan. Dedim evde davadalaşsalar da, ben ne bileyim, yüreğim. İlah olsun. Yok. İlah buna bak, bunda sifat var. Yok. Ya, sen kimsin? Ha sen delisin. Katibesini almayıp, babasını alır da. Hele. Hemen her gün bak, her gün. Özü şahitti, özü desin. Her gün onu danlayırdım ki, ay Tamerlan bu bacıva ne bak maşın alasın. Bak o pravanı alıp vermişsen o bacıvın eline ve maşını yalmışsan. Bak her gün dedim, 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 ahır aldı. Derdim. Tamerlan. Kurban ben şoktayım mı dedi?
Yani bu burada neler var? Bura yaxşıdır. İçdə neler var? Canım qardaşım, can. Qardaşım, bir dənə düşüm aşağı. Baxın maşına sən. Gör atar başı. Görüm necədir. Sağ ol. Sən get, mən də üzərlik yandırım gətirim qoyum başına. Rəyim açılıb. Gəlirəm indi. Qayıtdın öz formava. Bıcı, hə? Canım üçün, mən sənin belə istedatlı bilmirdim. Danışım, Merin teatrda sadda sana bir rol versinlər. Ay, bu teatr deyil ki. Bu hələ anonsdur. Teatr axşamdır. Axşam teatrını görəcəksən sən. Bıcı, Bıcıdır seriyası. Sən uşaq istəyirdin, ha? O uşağın seriyası bilirsən nədir? Nə? Dögü. Dığını bildim, cinadır. Deyə getdin. Aha, aşıq tardım. Getdin. Aşıq tardım. Heyb yox. Sen biraz ağızdan sarılırsan. Hadi bacı dağılmışıq, dağılmışıq o sürsün de. Sürsün. O sürsün de. Sürsün, ne olur bacı sürsün. Qoy arvad ölsün avtobuzda. Bana bir yere basırıq da arvad. Belə təri gələ gələ bir ayağını tapdı. Arvad bana belə gedər iş, arvad belə gitsin. Mən avtobuzda mümin ama belə gedirlər. Belə gedirlər, hə. Min taksiye de, onsuz da avtobuz qiymətinədir. Nefsilərdən yasamalar 2 manat 40 qəpik. Ne kazanırlar bilmirəm. Sən məni tamirin ama belə yandırdın. Bana belə yandırdın. Öyb yoxdur, ne olar? Qardaş, çox sağ ol. Əsil mən istədiyimdən. Şölü göy, içi qara. Əla, əla. Eyni mənim armadım kimi. Şölü göy, içi qara. Canım benim. Paşa koştukma sırasa başa. Çok sağ. Çattıklara sözü üzerliği götürüm gelin gedek yandıraq. Yandırım maşının içerisini böyle yansın üzeri içinde. Tüstüsü kalksın göğe. Ya, gel buraya. Gel buraya baş. Gönüldüm. Sen bilin bilirsen bilin bilmirsen. Bilin bilirsen bilmirsen. Gel belli. Değil. Sifete bak. Sifete bak. Ben seni tanıdım. Tanımamışan tanıdım. Ben o garajdaki 18'in eskalası var ha. Onu da veririm sana sen sür. Tülkü göz. Tülkü göz tanır lan. Kopya sensin. Atam anamsa kurban ay nefes. Ma verdim bunu. Sırda sır. Doğrudan deyirsən. Ne olacak ki? Özündə, kardeşimin özünün cipi var. Versen bunu ürün. Ne? Koy versin sana. Gəlin baldı sürerik de şəhərdə. Xotta maşını nabrana. Bir tane nabranını satma. Ata yaxşı. Dali nabrana gedəsi deyil. Kimi nabran? Nere? Buralarda. Eşi söz de deyir. Bu da gəlin nabrana getdi. Sen de var ispə. Buradan demir oradan gedersen. Ata yaxşı da indi əsəbləşdim. Əsəbləşdim. Bir anlıq idi. Keçdi yedim maşına baxım gəlim. Yedim maşına baxım gəlim. Maşını xotta mən də gəlirəm. Maşının yanında şəkil çəkdirək selfie. Sağ olsun, sen o ürün ki var. Sen çok... Abi bu ne sifat derdi hemen görüyorum. Niye eğildi? Ne oldu? Mecburuydu da bugünleri o maşını ona veresen. He? Qoyma ya, qoyma axıra kimi sevincimi yaşayayım, qoyma. Ürəyini partladırdım da, bir gecə ürəyini partladıcaydım ki, verdim başını sırası ona. Canım, ben bu teatrda benim tanışım var. Deyim size bir tanışadan zaddan verirsiniz, ben neler şahit oldum ben. Ne sifatları gördüm ama. Hadi, bacım sen, sana birini aldım, arvadım da orada birini deyim malımda. Gel, gel, xoşladım. Uy, Tamirla, gidelim. Maşınlarımızın yanında şekil çekelim, paylaşaq. Hamı da partlasın. Partlasın, ey, partlasın. Canım benim, belə canım. Durun, belə durun, sizin şekilinizi çekelim. Baldız deyin, baldız. Baldız deyin, baldız deyip soyutma bacı dinen. Bacım, canım benim. Bacım benim ürəyim. Biz getdik şəkil paylaşmağa maşınla. Lan ben getdim teatrı, bunlara bir rol verirsin. Bak, uşağı məktəbə yola salmalıyam. Müəllimə bir-iki tane ləvazımat deyib.
Mənim üçün də sözünüzü oyalım, bu məktəb ləvazimatının oyanası yoxdur da. Hal-hazırda bizdə çox gözəl kampaniyalar var. Məsələn, 12 dənəli rəngli karandaş qutusunun içərisində eyni qiymətə əlavə 2 sadə karandaş. Bundan başqa biri-birindən gözəl karandaşlar, bozanlar, qələm yonanlar, markerlər, ofi və saytdan şagirdləri sevindirəcək karandaşlar. Hələ üstəlik ofsayt da İzə Nəşriyyatının biri-birindən gözəl kitabları, məntiq testləri də var. Onda xanım, siz belə eləyin də, onların hərəsindən 3 dəstə yığın. Salaməleyküm. Mən çox istəyirəm. Mən özüm əslində musiqiçiyəm. Bu tikinti sayəsindən belə deyək, anlayışım yoxdur. Evimi də təmir etmək istəyirəm. Mənə nə kömək edə bilərsiniz? Nə məsələ? Gözəl insan. Restoran müdürü həmişə ən yaxşı yemək özü yeyir. Mən də öz evimi Magnanın profilləri ilə, boruları ilə, radiatoru ilə təmir eləmişəm. Bundan gözəl nə? Məncə də ən gözəl cavabı siz verdiniz. Həm də yerini aldı. Xeyir özümüzə qalsın. Əla, mən artıq seçimi etdim. Seçimim Magnadır. Salam xanım, necə siz yorulmayasınız? Salam, salam. Axşam futbol var, evdə futbola baxacağım. Mənə bir dənə ləzzətli, məsləhətli bir dənə tum verin də, xahiş edirəm. Məsləhətli tum Lord tumlarıdır. İstənilən Lord tumunu alırsınız, bax içindən belə kupon çıxır. Kuponun üstündəki kodu kuponun arxasında yazılmış WhatsApp nömrəsinə 050-241-45-55 nömrəsində göndərirsiniz. Olursunuz loteriyanın iştirakçısı. Loteriyada isə 1 manatdan 1000 manata qədər pul düşü var və super priz 10.000 manat. Ona görə də fikirləşməyə dəyməz. Lotumları alırsınız, həm də oyunda iştirak edirsiniz. Mən onu da bağışlayayım, mən yığım. Belə yaşamağa nə var ki? Lotumu al, 10.000 manata sahib ol. Və beləliklə, əziz izləyicilər, bu dəfə də gəldik proqramımızın sonuna. Ümid varıq ki, çox bəyəndiniz bu buraxılışımızı. Və sağollaşmadan öncə istəyərim təşəkkürlərimizi bildirək. Bizi bu gözəl geyimlərlə, kişi geyimlərlə təmin edən Agazza Modalar evinə dərin təşəkkürümüzü bildiririk və xanımlarımızı gözəl geyimlərlə təmin edən Tozlu Bakuya minnətdarıq. Hər şəndə pazar Xəzər TV-də efirə qayıdır komedi xana. Edirik hər şeyin ən gözəlini Sizlərə gülüşüb bəxş edərik biz Sizin qarşınızda komedi xana Efirə qayıdı komedi xana Gülməli məzəli səhnələri ilə Sizə gülüş verir komedi xana Sizin qarşınızda komedi xana